siz ne məqsədə tonqal qalayıblar? Qızınmaq üçün. Qızınmaq üçün. Diqqət ekrana, cəmaat nə deyir? İkinci populyar cavabdır. Tural, nə məqsədə tonqal qalayıblar? Yemək bişirmək üçün. Diqqət ekrana, cəmaat nə deyir? Yemək hazırlamaq üçün ikinci populyar cavabdır. Elnur üçüncü populyar cavabdır. Elnur kimin oynayırıq? Maska menecerləri yoxsa maskalar? Bu dəfə özümüzlə Dilarə xanım icazə verir. İcazə versə, icazə versiniz. 100% icazə versiniz. Bəli, bəli. Hər kəs öz komandasının yanına. Buyurun. Davam edirik. İradə xanım, siz nə dedim? Nə məqsədə tonqal qalayırlar? Yəni, yəqin ki, ərazini işıqlandırmaq üçün. Ərazini işıqlandırmaq üçün tonqal qalayırlar. Diqqət ekrana. Bəs cəmaat nə deyir? İşıq məqsədi ilə tamamilə doğrudur. Ömər, ən populyar cavabı tapmamışıq. Biz ən çətinlərini axtarırıq. Nə məqsədlə tonqal qalayıblar? Cavab olsun Novruz. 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 Diqqət ekrana. Cəmaat nə deyir? Bəli, bayramdır deyə bu məqsədlə. Fidan xanım, nə məqsədə tonqal qalayırlar? Bayramdan çıxsaq, məncə əylənmək üçün. Əylənmək üçün. Bəli. Cavabınızı qəbul edirəm. Diqqət ekrana, cəmaat nə deyir? Yoxdur belə cavab. Əziz, sizinlə davam edirik. Nə məqsədə tonqal qalayırlar? Bir ki, Dədə Qorqud dastanında tonqal qalayırlar işarə vermək üçün. Bir ki, tonqal qalasın, bir ki, daha müharibə olacaq. Üç tonqal, bayram deməkdir. Maraqlı. Tonqal həm də işarə deməkdir. Qəşəng cavabdır. Bu cavab burada çıxsa... Hə, işarəni tonqaldan gözləyin, Aysal. Bu cavab burada çıxsa, valla mən... Mən bir nəfər üçün olmasa Dədə Qorqudu yada salıbdır. Diqqət ekrana, cəmaat nə deyir? Çox qəşəng bir cavab. Əla, mühtəşəm. Sonuncu cavab. Elnur, siz bu cavabı deyirsiniz, söhbəti bağlayırıq. Qorunmaq üçün, yəni hansısa vəhşi heyvanlardan tutaq ki, özünü müdafiə edir. Məntiqli cavabdır. Cavabınızı qəbul edirəm və bu sonuncu cavab ola bilər sizin üçün də və ümumiyyətlə, çünki sonuncu xana qalıb, əgər bu cavab düz çıxsa, 90 xaldan çox xalı qazanacaqsınız. Yaxşı, gəlin baxaq. Diqqət edək. Cəmaat nə deyir? Bəli, tamamilə doğrudur. Bütün xanaları özünüz açdınız və qalib oldunuz. Beləliklə, maska menecerləri, mən sizi təbrik edirəm. 94 xalınız var, bravo və ikinci raundun qalibləriniz. Təbriklər, hürmətli maska menecerləri, doğrudan da adınıza layiq. Menecerlər, belə olmalıydı.